General-mayor Polad Həşimovun əziz xatirəsinə ithaf olunur. Salam YouTube, Qrafon Online-da. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək və videoları paylaşmaq kifayətdir. Bizim Facebook, Instagram səhifələrimizə və Telegram kanalımıza abunə olmağı unutmayın. Getdik. Bugün sizinlə artilleriyadan danışmaq istəyirəm. Texnoblogger olaraq bugünlərdə baş verən hadisələrdən qıraqda dura bilməzdim. Hər kəsi hərbi texnika ilə tanış etmək istərdim. İndi isə reaktiv artilleriyadan danışacağım. Reaktiv artilleriya nədir? Reaktiv mərmilərdən istifadə olunan artilleriya. 1980-ci ildə idarə olunmayan raketlər anlayışı qəbul olunmuşdu. Reaktiv artilleriyada raket mühərrikindən istifadə olunur. Bu mühərriklər mərminin özündə olduğu üçün mərminin daha sürətli və daha uzaq məsafəyə uçması təmin olunur. İlk reaktiv artilleriya Böyük Vətən müharibəsi zamanı SSR-in tərəfindən istifadə olunur. Bu, BM-13 Katyusha reaktiv artilleriya qurğusu olub. İlk ZIS-6 şəssisi üzərində BM-13 atəş qurğusu 1941-ci ildə istehsal olunub. Bu artilleriya qurğusunda 132 mm-lik M-13 reaktiv mərmələrindən istifadə olunub. Daha sonralar bu qurğu STZ-5 nati sepli dartıcı və ZIS-5 yük maşınları üzərində quraşdırılmışdı. İstifadə olunan M-13 mərminin kalibri 132 mm, uzunluğu 1,41 mm, çəkisi 42,13 kg olub. Mərmidə istifadə olunan partlayıcının çəkisi 4,19 kg olub. Bu çəki o dövrdə 6 tank əleyhinə qumbaranın çəkisinə bərabər idi. M-16 mərminin yayılım atəş vaxtı 7-10 saniyə. Katyusha'ya indiki reaktiv artilleriyanın babası demək olar. Daha sonralar 1941-ci ildə reaktiv artilleriyanın effektivliyi təsdiq olunduqdan sonra bu tip silahların yenilənməsi üzərində işlər BM-21 Grad reaktiv artilleriyanın yaranmasına əsas oldu. Kod adı 9K51 olan bu qurğuda 40 ədəd 122 mm-lik idarə olunmayan reaktiv mərmilərdən istifadə olunur. Bu qurğu ZIL-131 şəssisi üzərində quraşdırılıb. 1960-cı ildə hazırlanan bu silah 1963-cü ildə SSR-nin silahlı qüvvələrində silahlanmaya qəbul olunub. SSR-nin Əfqanistanla apardığı müharibədə daha aktiv istifadə olunub. M22 reaktiv mərmisinin çəkisi 80 kg. Partlayıcının çəkisi 18,14 kg. Uçuş uzaqlığı 20 km. Uzunluğu 2870 mm. BM21 reaktiv artilleriya qurğusunun məhv etmə ərazisi 4 hektara bərabərdir. 40 mərminin atış vaxtı 20 saniyəyə bərabərdir. 1960-cı ildə SSR Ali Sovetinin baş katibi Nikita Sergeyeviç Xruşovun raket texnologiyasının inkişafına önəm verməsi hərbidə reaktiv artilleriyanın inkişafına da zəmin yaratdı. 1975-ci ildə yeni nəsil 9K57 Uragan raket artilleriyasının yeni sistemləri yaradıldı. Bu artilleriya qurğusu ZIL-135LM şəssisi üzərində qurulub. 9M27 tipli idarə olunmayan raketlərlə atəş açır. Eyni anda 16 raketlə təchiz olunur. Raketin çəkisi 280 kg, uzunluğu 4832,5 mm, partlayıcının həcmi 51,9 kg, atəş uzaqlığı 35 km. Məhv etmə ərazisi 30 hektara bərabərdir. Bu ərazi 40 futbol meydanına bərabərdir. Əlbəttə ki, belə raketlərin paketləşdirilməsi üçün, yəni atəş qurğusuna yerləşdirilməsi xüsusi qurğular vasitəsilə həyata keçirilir. Bir atəş qurğusunun tam raketlərlə doldurulması 14 dəqiqə ərzində həyata keçirilir. Reaktiv artilleriyanı, artilleriyanın Allahı da adlandırmaq olar. Bəzi reaktiv artilleriya qurğuları da var ki, onu kütləvi qırğın silahı ilə bir tuturlar. Bunlara 9K58 SMERJ reaktiv raket artilleriya qurğusu aid edilir. Bu artilleriya qurğusu MAZ-79-111 şəssisi üzərində yerləşdirilir. Bu artilleriya qurğusu 300 mm-lik 9M55K raketləri ilə atəş açır. 1987-ci ildə yaradılıb və indiyənə kimi yaradılmış artilleriya qurğuları içərisində ən uzaq atış məsafəsinə malikdir. Belə ki, 9M55K raketinin çəkisi 800 kg, uzunluğu 7600 mm, uçuş məsafəsi 90 km-dir. Raket tutumu 12 ədəddir. 12 ədəd raketin sistemdən atılması 40 saniyə ərzində baş verir. Bir qurğunun məhv etmə ərazisi isə 67 hektara bərabərdir. Bu reaktiv artilleriya qurğusunun ötən əsrlərdə yaradılmasına baxmayaraq, dünyada bu silahın indiyənə kimi tayı bərabəri yoxdur.
Müəyyən dəyişikliklər nəticəsində SMERJ dəqiq atəş açan hərbi sistemlərə yaxınlaşıb. Raketlərin idarə etmə sistemi ilə təmin olunması, raketlərin artıq idarə olunan edilməsinə nail olunmuşdur. Uraqan və SMERJ yayılım atəş silahlarının Qrad atəş sistemlərinin əsas fərqi ondan ibarətdir ki, bu sistemlərin raketləri kaset tiplidir. Bu tip raketlərin biri eyni zamanda bir neçə hədəfi məhv edə bilər. SMERJ reaktiv artilleriya sistemi minaların düzülməsində ağır zirehli texnikanın məhvində aktiv iştirak edə bilir. Bundan başqa, SMERJ raketlərində fualardan da istifadə olunur ki, bu da endirilən zərbələrin daha dəqiq olmasını təmin edir. Bu tip reaktiv artilleriyanın alternativi yoxdur. Yəni ki, bu videonun hazırlanması anladək, SMERJ reaktiv artilleriya sisteminin alternativi yox idi. Belə bir sistemlərin bizim Azərbaycan Silahlı Qüvvələrində olmasına şübhəm yoxdur. İnanıram ki, 2-ci Qarabağ müharibəsində bu texnikalardan aktiv istifadə Azərbaycana şərtsiz olaraq qalibiyyət qazandıracaq. 12 iyul 2020-ci il tarixində Azərbaycanın hərbi təxribata sürüklənməsi nəticəsində bütün şəhidlərinə Allah rəhmət eləsin deməyəcəm. Çünki şəhidlər ölmür, məkanı cənnət şəhidim. Siz ürəyimizdəsiz və ürək döyündüksə, siz yaşayacaqsınız. YouTube'da olduğumuz için sizinle sağollaşmalıyım.